Baş sponsor Oskar Uşaq Bağçası, tibbi tərəfdaş Bioloji Təbabət Klinikası. Salam əziz analar, hər birinizi xoş gördük. Bəli, uzun yay tətili ərzində kifayət qədər tənbəlləşdik. Həm biz, həm övladlarımız. Amma bizə biraz daha asandır bu tənbəllikdən yaxa qurtarmaq. Çünki bizim təcrübəmiz var. Övladlarımıza biraz dəstək lazımdır. Və ümumiyyətlə, övladlarımızın tənbəllikdən yaxa qurtarmaq üçün nələr etməliyik? Bugün mövzunu belə seçdik. Necə edək ki, övladlarımıza tənbəllikdən qurtulmağa kömək edək. Bugün mövzumuzu müzakirə eləmək və dəyərli məlumatlar almaq üçün qonaqlarımız var. Düz 30 il pedaqoq təcrübəsi olan Sahilə xanım Allahverdiyeva bizim qonağımızdır və bugünümüzdə aktual olan peşə sahibi psixoloq Səbinə Bayramova bugün studiyamızdadır və bizə dəyərli məlumatlar verəcəklər, analarımıza məsləhətləri ilə bölüşəcəklər və biz həqiqətən də bilmək istəyirik, maraqlıdır hər birimizə ki, övladlarımızı tənbəllikdən necə xilas edə bilərik, necə onları motivasiya edə bilərik, cəza ilə mı, mükafatla mı və yaxud da hər hansı bir sizə məlum fərqli, daha faydalı üsullar və yaxud da ki, variantlar varmı? Buna görə də icazənizlə mən də öz yerimi alım və artıq söhbətə başlayaq. Bir daha xoş gəlmişsiniz Sahilə xanım. Verilişimizdə sizi görməyə çox şadıq həqiqətən və sizin maşallah 30 illik pedaqoq təcrübəniz var. Görünürsünüz, çox maraqlı bugün bizə məlumatlar, öz təcrübənizlə bölüşəcəksiniz və maraqlı məlumatlar çatdıracaqsınız. Biz sizi dinləyək. Tənbəllik deyim ki, indinin problemi deyil, bu çoxdanın problemidir. Yay tətilindən qayıdanda bu hallar daha çox olur. Uşaqları təhsilə cəlb eləmək üçün müxtəlif vasitələrə biz əl atmalıyıq. Bu vasitələr birinci, mənim fənnim də elə fəndir ki, ədəbiyyat fənni daha çox cəlb edici, yəni uşaqların psixoloji durumuna, daha çox onların, necə deyim, xəyalpərəst olmaqlarını, romantik xəyallar, fantaziyalarını daha da inkişaf etdirir. Eyni zamanda tarixi mövzular, vətənpərvərlik mövzuları, bunu daha çox biz qabartmalıyıq ki, uşaqları cəlb eləyək. Əl-əxsus da hal-hazırda vətənpərvərlik mövzuna daha çox yer ayırmalıyıq. Eyni zamanda da evdə valideynlər, yəni sən dərslərini yaxşı oxu, səni bundan mükafatlandıracam və yaxud da ki, elə sinifdə də fərdiyyət yaratmaq. Müqayisələr də negativ təsir eləyir, deyilmi, onların motivasiyasına? Əlbəttə. Sanki ruh düşkünlüyü yaradır, biraz da sanki sıxılırlar, onlara çətin olur. Əlbəttə, mən elə öz təcrübəmdən deyim, hansısa bir uşağı sinifdə çox tərifləyəndə istər-istəməz o birilərə pis təsir edir. Qıcıqlandırıcı təsir. Əlbəttə, qıcıqlanır o uşaq. Bunu mən də bilirdim. Yəni, məhz bir nəfərdən soruşanda, o cavab verəndə digərləri öz içində bilir və o qiymətləndiriləndə daha çox qabardılanda digər uşaqlara mənfi təsir edə bilər. Bu da var. Evdə, ailədə, valideynlər, gənc analara əsas mən deyərdim. Evdə ən çox sən mütləq dərslərini yaxşı oxusan, mən səni filan yerə gəzməyə aparacam, filan istədiyin əşyanı sənin üçünə. Sanki mükafatlandıracaq. Mükafatlandı. Yəni, nəyinsə xatirinə, nəsə ummaq xatirinə uşaq oxumamalıdır. Təhsilə bağlı olmamalıdır. Yəni, bu mənim yolumdur. Bir proqramlaşmış formada təhsilə bağlı olsalar, daha yaxşı olar. Onda daha çox onlar ardıcı şəkildə kitabları, dərslikləri mütaliə eləyərlər. Bəzi o xoşa gəlməyən əyləncələrdən belə deyərdim ki, uzaqlaşalılır. Bəli, motivasiyadan bəhs elədi Sahilə xanım. Elə yeri gəlmişkən, psixoloqumuzdan da profesional olaraq məsləhətlər alaq. Uşaqlarımızı, övladlarımızı tənbəllikdən qorumaq üçün və yaxud da xilas eləmək üçün hansı vasitələr var? Həyat rutininin birdən-birə dəyişməsi və insanların əlbəttə buna tam olaraq hazırlıqsız, hazır tam hiss etməməsi əsas rol oynayır. Birdən, yəni biz bu uşaqları tənbəl adlandırırıq, yəni bu tənbəl etiketini yapışdırırıq bəzən müəllimlər, bəzən xüsusilə də valideynlər. Yəni bunu etiketi ona vurarkən o uşağa, yəni onun gələcəyini düşünmədən edir bunu valideynlər. Çox önəmli məqam vurğulursunuz. Bəli. Tənbəl uşaq yoxdur. Əslində, istəksiz uşaq var. Məsələn, tutaq ki, hansısa bir fəaliyyət ola bilər, istər bu onun dərs fəaliyyəti olsun, təhsil dönəmi olsun, istər hər hansısa bir məşğuliyyət olsun, onun ona
istekli veya isteksiz yanaşması çok önemlidir. Yani burada onun istemeyip nese bir yani belə isteksiz yanaşması veya hot mənfi təəssüratla qarşılanması vesaire, bu zaman dərhal onu yani tembel adlandırmak, onun ona yakın gelmediğini görürük ve sanki ha eləmirsən sen artık tembelsen damğasını vururuq uşağa ve bunu demekle sanki düşünürük ki ha biz onu cəzalandırdıq sözle, yani xüsusilə də valideynlər. Fəsadlarını da yaşayırıq mı? Aynen öyle, elbette fəsadlarını xüsusilə fəsadlar elə yani valideynin uşaqlıqdan yani körpə yaşdan o uşağı vurduğu o məsələn negatif kəlmələrdirsə o uşaq təzəcə yəni yetkinləşməkdədir, təzəcə yeniyetməliyə gedir, nə bilim böyüməyə gedir. Bu dönəmdə siz onun yəni o özünü tanımır. Mən kiməm, mən necəyəm, mənim xarakterim nədir, mən hansı xüsusiyyətlərə, özəlliklərə sahibəm. Bunu o yaşantıları dönəmində yəni dərk etməyə, özünü hiss etməyə, mənini tanımağa başlayır. Və bu dönemde elbette ki yani valideynin katkısı ilk önce çok önemlidir. Bəs yaxşı, bütün bunlar həqiqətdir, həqiqətən istemeden öz övladlarımıza bəzən müəyyən etiketleri yapıştırırıq ve sonra da bunun fəsadlarını ilə karşılaşırıq. Ve indi bilmək istəyərdim, məsələn necə bunun karşısını almaq olar, tembel etiketi yapıştırmamaq ve onun o istəksizliyinin karşısını almaq, o vəziyyətdən çıxmasına dəstək olacaq, hansı cümlələr və yaxud sözlərdən istifadə edə bilərik Səbinə xan? Aha, demək ümumiyyətlə yəni dediyimiz kimi bu yəni etiketin, bu yarlığın uşağa vurulması artıq onun özünü, öz mənini o cür qəbul etməsinə gətirib çıxarır gələcəkdə. Yəni həmən bu yam, artıq mən beləyəm. Mərdəqova qova namərd edərlər misalından götürək. Əlbəttə ki, məsələn, tutaq ki, hiss edirsiniz ki, məsələn, körpəniz, uşağınız, övladınız yəni nədəsə biraz çətinlik çəkir. Ola bilər onun yəni fiziki gücü, deyim, nəsə belə bir psixoloji gücümü, nəyəsə zehni gücümü, nəyəsə yani böyle mükemmel şekilde yetmiyor. Elbette mükemmel olması önemli değil. Esas oldu yani baxırsınız ki orada çətinlik çəkir. Ha, bu zaman artık bax mən sənə inanıram. Mən bilirəm ki sən bunun öhdəsindən gələrsən. Sadəcə olaraq məsələn bugün vaxtın sənin o qədər yox idi və yaxud yorğun idin. Amma məsələn sabah bunun öhdəsindən yəni birlikdə gələcəyik. Tutaq ki nədəsə bir çətinlik olubdu. Və yaxud yenə də mən sənə inanıram, mən sənə güvənirəm mesajları verilməlidir cümlələrin altından. Elə bir şəkildə ötürülməlidir. Sanki onları başa düşür, onların o hissini anlayır. Mən səni anlayıram. İran mesajı ötürülməlidir karşı tarafa ve artık bunun neticesi ne olur? Yani ki artık uşaq düşünür ki aha demeli valideynim mənə inanır ve mənə güvenir. Demek ki mən bunu bacara bilərəm ki o mənə arxeyindir ve sanki uşağı öz vicdanı öz məsuliyyəti ilə baş başa qoyursunuz. Yani elə bil ki uşağa məcburiyyət qoymursunuz da o düşünür ki mən eləyə də bilərəm, eləməyə də bilərəm və artıq yoldaşlarında nəsə bir rəqabət görəndə, kimdəsə nəsə görəndə artıq o öz istəyindən yəni baş qaldırır, özünün içində nəsə bir qığılcım oyanır. Bəli və bu zaman addım atmağı daha keyfiyyətli nəticələr göstərir. Aydındır Səbinə xanım. Bəs Səhlə xanım necə düşünürsünüz? Siz öz təcrübənizdə buna necə rastlayırsınız? Bu tembellik adlandırmırıq, bunu istəksizliyi adlandırırıq. Övladlarımız məktəbdə kifayət qədər vaxt keçirirlər, müəllimlərlə kifayət qədər vaxt keçirirlər. Siz, məsələn, bu vəziyyətlə rastlaşanda hansı motivasiya edici, onları həvəsləndirici və istək yaradan sözlərdən, cümlələrdən istifadə edirsiniz, məsələn? Əvvəla bir şey demək istəyirəm. Mən psixoloqumuzun dediyi fikirlərlə tamamilə razıyam. Uşağı qorxutmaq, bayaq mən qeyd elədim. Yəni döyərəm, iki alsan, nə bilim belə, səni cəzalandıraram. Bunlar əlbəttə ki, indiki uşaqlara heç qətiyyən mümkündür. Heç vaxtı da bu mümkün olmayıb. Mənə elə gəlir ki İndi heç bir sözə qulaq asmaq istəmirlər. Bəli. Hətta ən kiçik işləri belə övladlarımız eləmək istəmir. Bugün elə studiyamızda da iki nəslin, fərqli nəslin nümayəndələri var və mən hər ikisinə eyni sualı ünvanlandırmaq istəyirəm. Səbinə xanım, sizcə də, elə Səhlə xanım, sizcə də necə düşünürsünüz? Övladlarımızda cəzalandırma və yaxud mükafatlandırma işə yarayır mı? Ondan nəticə, müsbət nəticələr ala bilirik mi? Və siz hansı tərbiyə üsulunun, motivasiya üsulunun, tənbəllikdən xilas etmə üsulunun tərəfdarısınız şəxsən? Ümumiyyətlə cəzalandırma və rəğbətləndirmə üsulunun hər ikisi yəni uyğun şəkildə aparılmalıdır. Mütləq ki biri aparılmalıdır deyə bilmərik. Lakin bizim yəni əksər valideynlərimiz yəni belə statistikaya nəzər salsaq cəzalandırma metodundan daha çox istifadə edirlər. Amma
düzgün cəzalandırma metodundan da istifadə etmirlər, çox təəssüf ki. Bəs yaxşı, sizə müraciət edən valideynlər ən çox hansı üsulla özləri öhdəsinə gəlməyə çalışırlar və yaxud da sizə müraciət edəndə sizdən hansı şəkildə kömək istəyirlər övladlarının motivasiyası ilə bağlı? Burada əslində problemli situasiya ancaq o olur ki, bəzən valideyn qəbul etmir yanlışın onda olduğunu. Yəni biz ona izah etməyə çalışırıq hansı məsələn nüanslarda siz yəni səhv buraxmısınız. Məsələn bunun üzərində korreksiya işləri apara bilərik. Amma yəni artıq valideyn gəlibsə, yəni o artıq doğru seçimi edib bilir ki, yəni mən çətinlik çəkirəm, mənə kim hansı mütəxəssis yardım edə bilər. Yəni bu gəldiyi üçün qəbullanıb, yəni istiqamətlənənlər də var həllinə. Bir də ki, məsələn, o dediniz ki, məsələn, məktəbə başlayarkən, yəni tətildən qayıtmış uşaqlarda nə bilim, motivasiyada belə-belə problemlər. Ümumiyyətlə, uşağa, yəni, dərs iliki başlayır. Ona, yəni, onu şərtsiz sevdiyinizi ilk öncə hiss elətdirmək lazımdır. Məsələn, əksər valideynlərdə baxırsan ki, deyir ki, hə, bax, bu il, bu semestrdə, nə bilim, bu rübdə, məsələn, sənin qiymətlərin aşağı olsa, zəif olsa, olmağını istəmirəm. Yəni, belə olsa artıq, yəni, sənə başqa cür danışacağam. Hə, yəni, bu şərt qoymaq nədir? Yəni, tələb eləmək, yəni istəmək, onu istiqamətləndirmək yaxşı mənada yaxşı bir şeydir. Amma sözcüklər çox yanlış seçilir. Ona görə ki, burada belə deyim də, sanki uşağı belə bir mesaj ötürürsən ki, bax, mən səni aldığın qiymətlərə görə sevirəm. Onlar belə olmazsa, sən mənim gözümdə düşəcəksən. Bəli. Uşağı, yəni, qeyd şərtsiz, ümumiyyətlə, onu sevginizin, yəni, sətir altı da olsa, ötürmək lazımdır. Heç bir şərt olmadan sevməliyik. Oskar Uşaq Bağçası. Oskar Uşaq Bağçasında yaş yarımdan 6 yaşa qədər uşaqlar qəbul edilir. Noyabr ayının 15-inə qədər qeydiyyatdan keçsəniz, övladlarınız düz 2 ay 20% endirimdən faydalanacaqlar. Oktyabr ayının 1-indən ingilis dilli qrup fəaliyyətə başlayır. Qeydiyyata tələsin. Oskar Uşaq Bağçasında ibtidai sinif hazırlığı, həmçinin məktəbə gedən uşaqların dərsdən sonra hazırlığı, dərslərini hazırlaşması üçün xidmət göstərilir. Və bu uşaqlar üçün 2 dəfə gündə qidalanma, gəzinti və istirahət sizə hədiyyə olunur. Övladlarınızın rahatlığı və sağlam inkişafı üçün Oskar Uşaq Bağçasını seçin. Uşaqlarımızı ürək rahatlığı ilə etibar edəcəyimiz çox az məkanlar var. Bunlardan biri və birincisi Oskar Uşaq Bağçasıdır. Bu məkanda uşaqları rəngarəng və maraqlı dərs proqramları, dostlarla ünsiyyət və bir çox intellektual oyunlar gözləyir. Oskar Bağçasına daxil olan balacalar ilk olaraq tibbi yoxlanışdan keçirlər. Adətən uşaqlar həkimdən qorxsalar da, indi onlar burada həkimlə dostlaşıblar. Bağçanın həkimi hər gün səhər onları bir-bir müayinə edir. Oskar Uşaq Bağçasında bir-birindən maraqlı rəqslər peşəkar müəllimlər tərəfindən uşaqlara tədris edilir. Balacalar burada həm öyrənir, həm də əylənirlər. Bir sözlə, balaca şirinlər üçün ən əyləncəli dəqiqələr başlayır. Bizə də qalır onların bu gözəl məharətini izləmək. Uşaqlar yetərincə əyləndi, indi isə öyrənməyin vaxtıdır. Ətraf ailəmlə tanışlıq və sadə riyazi təfəkkürün inkişafı üçün əsas olan dərslər uşaqların marağına səbəb olur. Dərslərdə müxtəlif əyani vəsaitlərdən istifadə edilməsi isə uşaqlara tədris proqramını daha da yaxşı mənimsəməyə kömək edir. Bir çox uşaqların qavramağa çətinlik çəkdiyi ingilis dili burada çox asan və kreativ şəkildə uşaqlara təqdim edilir. Fərqli yanaşma və uşağın sevdiyi şəkildə təqdimat ingilis dilini balacalar üçün daha da maraqlı edir. Burada gigiyenik qaydalara əməl etmək uşaqlara keçirilən ən birinci dərslərdən biridir. Nahardan öncə əlləri yumağın vaxtıdır. Bugün Nərgiz və Qambayın növbətçiliyi ilə uşaqlara nahar verilir. Oskar Uşaq Bağçasında balacaların gündə 5 dəfə keyfiyyətli qida ilə bəslənməsi əsas prinsiplərdəndir. Bir-birindən ləzzətli yeməklər uşaqların zövqünə oxşuyur. Bunu onların üz ifadələrində də aydın görmək olar. Bəli, gəldi çatdı bir çox uşaqların sevmədiyi mərhələ. Şübhəsiz ki, bu yuxu vaxtıdır. Burada uşaqlar sağlam böyüməyin vacib sirlərindən biri olan sistemli yuxu rejiminə tərbiyəçilərin köməyi ilə yavaş-yavaş alışırlar. Uşaqların zehni inkişafı üçün şahmat dərsləri çox vacibdir.
zehni və məntiqi bıçaq kimi itiləyən şahmatı balaca mələklər də çox sevirlər. Sağlam gələcəyi sağlam uşaqlarla gələcək. Məhz buna görə də Oskar Uşaq Bağçasında övladlarımızın gümrah böyüməsi üçün hovuz fəaliyyət göstərir. Hovuzda doyunca əylənən balacalara burada üzgüçülük dərsləri keçirilir. Yay gəldikcə, uşaqlar buna daha çox ehtiyac duyur. Oskar Bağçasında nəinki şahmat, rəqs, musiqi, bir çox psixoloji xidmətlər də təklif edilir. Nitq qüsuru ilə qarşılaşan balacaların köməyinə yetmək üçün burada peşəkar loqopedlər fəaliyyət göstərir. Həmçinin Oskar Uşaq Bağçasında psixoloq da var ki, o da uşaqlarda yaranan bir sıra problemləri elə bağçadaca həll edir. Masaj xidməti çox az bağçalarda həyata keçirilir. Burada olan professional masajçı övladlarınızın qayğısına qalır. Sadaladığımız xidmətlərin yüksək səviyyədə olmasını həm özümüz gözlərimizlə gördük, həm də sizə təqdim etdik. İndi isə seçim sizindir. Övladınızın sağlam, intellektual, xoşbəxt böyüməsi üçün ən doğru ünvan Oskar Uşaq Bağçasıdır. Səhilə xanım, bəs siz necə düşünürsünüz? Yəni, bu üsullar təsir edirmi uşaqlara? Səhilə xanım, Sevinç xanım dediklərindən mən demək olar, hamısı ilə razıyam bu barədə. İstər müəllim, istər valideyn olsun, sevməlidir. Belə Hüseyin Cavidin çox gözəl bir misalı var. Deyir ki, bəxtiyarsan əgər çəkdiyin əmək, cahan bağçasında aça bir çiçək. Uşaqlar bizim gələcəyimizdir. İstər valideyn olsun, istər müəllim olsun. Şəxsən müəllim əgər bütün problem, bu həyatımızda o qədər problemlər, problemsiz insan yoxdur ki, ola bilər şəxsi həyatımızda o qədər problemlərlə qarşılaşarıq. Əgər müəllim bu problemi qapı arxasında qoyub, içəri böyük həvəslə girib, öz sənətini sevə-sevə, öz dərsini sevə-sevə uşaqla tədris eləyirsə, bir növ orada uşaqlaşır da, gəncləşir də, hər cür, o uşaqlarla qaynayır, qarışır. Bəli, öz enerjisini bəli, də o şəhərliklərə ötürür. Bəli, bəli. O müəllim seviləcək, onun fənni də seviləcək. Bu 100% belədir. Əgər valideyn də nəyinsə xatirinə uşağı asılı vəziyyətə saxlayırsa, uşaq fikirləşir ki, mən bundan mükafat alacağım valideynim tərəfindən və yaxud da ki, cəzalanacağım. Bu, heç düzgün yoldur, heç biri. Uşaq özü bilməlidir ki, mənim valideynimin həyat yolu necədirsə, bax, mənim də uşaqlıq, mənim mükafatım bəs nədir? Uşaq bu sual qarşısında özü-özünü qoymalıdır. Valideynim mənim yedirdir, geydirir, hansı yolla uşaq bilmir bunu. Bəs mənim bunun mükafatım nədən ibarət olmalıdır? Bu da ona bir növ motivasiya. Bəli, əlbəttə ki. Bunları övladlarımızla danışmaq, hər şeyin onların anlayacağı tərzdə izah eləmək və fikir yaratmaq, həmçinin onları dünya görüşündə düşünürəm ki, artırar, deyil mi? Əlbəttə, çox böyük təsir eləyə bilər. Düzdür, tamamilə doğru. Təşəkkür edirəm. Əziz analar və sizin hər birinizin marağına səbəb olacaq yeni rubrika hazırlamışıq və inanıram ki, bütün verilişlərimizdə məhz elə bu rubrikanı diqqətlə izləyəcəksiniz və sizin hər birinizin marağına səbəb olacaq. Çünki burada 3 fərqli nəslin nümayəndəsinə eyni sualı veririk və ziddiyyətlər, bənzərliklər harada var, harada yoxdur, bunu müəyyənləşdirəcəyik. Əgər uşağı həqiqətən də ana sevirsə, ona öz nəvazişini göstərirsə, o uşaq onu mütləq başa düşəcək. Ona lazım deyil cəzalandırmaq və yaxud onun tənbəlliyini büruzə vermək, onu çalışdırmaq lazımdır. Bilirsiniz, əvvəllər tam başqa cür idi. İndi uşaqlar daha çox internetlə məşğul olurlar, onların fikri daha da böyükdür. Ona görə biraz cavan valideynlərə çətindir. Mən çox vaxt rast gəlirəm, evdə valideyn uşağı atanla qorxuzur və yaxud deyir, sən cəzalandıraram. Sənə icazə vermərəm həyətdə oynamağa, belə şeylər eləməyin. İndiki uşaqlar ürəyi yumşaqdır, onlar hər şeyi başa düşürlər. Bilirsiniz, biz elə bir keçmiş zamanda gedəndə uşaqlar o qədər də başa düşmürdülər. Amma indi təsəvvür edin ki, 2 yaşında uşaq əgər telefonu götürüb internetə girirsə, deməli onun inkişafı daha çoxdur. O hər şeyi başa düşür. Və indiki uşaqlara biraz tərs baxan kimi onlar tez ağızlarını büzürlər, elə körpəlikdən götürsək. İndi təsəvvür edin, onlar biraz da böyüyüblər, məktəbə gedirlər. Onlara lazım deyil cəzalandırmaq, qorxuzmaq. Elə şeylər uşağı daha da körlüyür. Əvvəl nənələr, babalar çox yaşayırdı. İndi isə nənələr, babalar çox yaşamır. Onların ömrü çox azdır. Əvvəl nənələr, babalar yaşayanda öz evladlarına öz keçdiyi devirləri, yəni özünün çox böyük ehtiyat hissəsi olduğuna görə o daha da çox bilirdi ki, uşağı belə
tərbiyələndirmək lazımdır. Yəni ananın atanın çox burada yorulmurdu, amma indi yük ata-anaya düşür və bu zaman uşaq təkcə atadan, anadan onu tələb eləmir ki, uşağa daha da yaxın olsun, daha da başa salsın. Bəlkə də ona görə elədi. Əvvəl nənə-baba çox uşaqlara tərbiyə verirdi. Uşaqları tənbəllikdən uzaqlaşdırmaq üçün uşaqları sevmək lazımdır, onlara qayğı göstərmək lazımdır. Tənbəllik motivasiyasından az olduğu üçün bir şeyi boş verəndir, yəni. O işi eləmirsə, deməli, bunun bir səbəbi var ya, həvəs azlığı olmalıdır. Bu tənbəllik sayılmır əslində, bu ona qarşı həvəsinin olmadığı üçün bunu etmək istəmir. Məni elə də böyük cəzalandırmayıb mənim anam heç vaxt. Mənə həmişə mamam məsləhət verib, deyib, belə eləsən çox daha yaxşı olar, belə eləsən nəticəsi bu olar. Yəni, mən ona görə, anamın məsləhətinə görə getmişəm. Cəza olaraq yox. Sinif yoldaşına bax, sinif yoldaşın belə oxuyur, sən bunu eləyə bilmirsən, sinif yoldaşın filan qiyməti alır, sən də onun kimi çalış, 5 saat çalışırsan, cəmi 3 saat çalışırsan filan. Bunlar məni belə özümdən çıxardan şeylərdir. Mən o deyiləm axı deyərəkdən. Mən o ola bilmərəm. Mənim öz şəxsiyyətim var kimi. Yəni belə özüm çox pis olam. Sən dərslərini oxumursan, pis oxuyursan, sən belə eləyirsən, dərsləri sonraya buraxsan, pis olasan. Belə tənqidlərdən heç xoşum gəlmir. Çox tez əsəbləşirəm belə tənqidlərə. Valideynlər, lütfən uşağınızı başqası ilə qiyaslamayın. Sən tutmayın, filan şey, filan kəs eləyir, sən niyə eləmirsən, kimi eləməyin. O həmişə qonşunun uşağı filan şey eləyir, sən eləmirsən. Onu eləməyin. Biz bütün gənclər olaraq pis oluruq, özümüz ruhdan düşürük, öz güvən əksikliyi yaranır bunun. Mən özüm uşaq olanda heç fikirləşməzdim ki, övlada tərbiyə vermək bu qədər çətindir. Və hər bir uşaq kimi bəlkə də anamı da qınayırdım, atamı da qınayırdım bəzi işlərə görə, səbəblərə görə. Amma övlad dünyaya gələndən sonra başa düşdüm ki, nə dərəcədə çətindir, məsuliyyətlidir. Mən qızımla dost münasibətindəyəm, biz dostuq. Hərçənd ki, hərdən olur səsimi qaldırıram. Amma yeri gələndə ondan məsləhət də alıram, çox tez-tez məsləhət alıram, məsləhət verirəm, yəni biz dostuq. Hesab edirəm ki, heç bir uşağın mənfi nöqsanı yoxdur, sadəcə olaraq ona yanaşman necə olmalıdır, hansı tərzdən yanaşmalısan. Bizim valideynlərimiz özləri bizi tərbiyə etdiyi kimi istəyirlər biz tərbiyə edək övladlarımızı, öz övladlarımızı, amma elə deyil, indi başqa dövrdə deyərdim, mən vaxtı ilə valideynimdən görmək istədiyimi indi öz övladıma verirəm. Valideynlərim məndə çox səhv tutur. Əsasən də anam deyir ki, sən belə eləmirsən, o keçmişdən söz qalıbı, qızın döyməyən dizin döyər, məsəl üçün onu çox tez-tez istifadə edir. Amma mən onunla razı deyiləm. Qızı döymək lazım deyil. Əsas da qız uşağını sevmək lazımdır. Otururam yanında, onunla başlayırıq nə iləsə məşğul olmağa, nə ki eləməyə tənbəllik eləyir. Mən də onunla bərabər onu eləməyə çalışıram ki, o tənbəlliyi ondan çıxardım. Mən məsələn övladıma deyirəm ki, qızım, sən həmişə bil ki, sənin anan yanındadır. Səminə xanım, necə fikirləşirsiniz? Yəni, bu nəsil fərqindəki fikir fərqliliyini necə aradan qaldırmaq və yaxud da uzlaşmaq olar? Ümumiyyətlə, bu elə bir məsələdir ki, yəni elə bir problemdir ki, yaranandan sonra bunun qarşısının alınmasından daha çox deyil də, yaranmaması üçün ona zəmin yaradan problemlərin aradan qaldırılmasını biz daha çox vurğuluyuruq. Məsələn, adi elə bir təhsil dönəminə başlayan bir, nə bilim, ola bilər, kiçik yaşlı uşaq ola bilər, böyük ola bilər. Analar, atalar, valideynlər onları aparanda, daha doğrusu baxırsan ki, bəzən aparmırlar alış-verişə. Yəni məktəb təhsil alış-verişlərinə özləri öz zövqünə görə nəsə aldı, atdı evə və uşaq da onlarla
yararlanır, yəni kifayətlənir belə deyək. Bir də var ki, onun özünü motivasiya edirsən, onunla bir gəl gedək sənin üçün bir seçək və seçimi ona buraxırsınız. Bəlkə də o qədər təhsilən, yəni sanki o qaynayıb qarışmaqdadır. Hə, problemi varsa belə artıq mən məsələn ana dili dəftərimi bunu seçəcəm, riyaziyyat dəftərimi bunu seçəcəm. Yəni özünə bir motivasiya yaradır. Mən bu dəftərdən daha çox məsələn bir ay işlədəcəmsə bu dəftəri, o dəftərin yəni üzərindəki onun nə bilim ola bilər naxışı. Yəni ona pozitiv gələn sevib seçdiyi məhsullar, ləvazimatlar olmalıdır ki, məhz özünün qatqısı olan təhsil dönəmi də onun üçün yəni müəyyən qədər daha da yəni keyfiyyətli bir dönəm ola bilər. Amma bəzən o məsələn baxsan ikisi bir gedənlər də olur. Məsələn o istəyir tutaq ki, yaşıl qələm, siz onu alırsınız qırmızı qələm. Onun istəyini kənara itəlib öz egonuzu qabardıb öz istəyinizi alırsınız ona. Ki, bunda bu düzgün, nəsillər arasında mübarizə başlayır. Sahilə xanım, görürsüz 3 fərqli nəsil nümayəndəsi fərqli-fərqli fikirlər dedi. Və necə fikirləşirsiniz? Yəni bunu razılaşmaq, dünya görmüş birisi olaraq buna razı olmaq, bununla razılaşmaq və bu fərqlilikləri problem halına gətirməmək daha məqsədə uyğun olar, deyilmi? Əlbəttə, mən onu da qeyd etmək istərdim ki, uşaqlar öz zəmanəsindən daha çox evladı olurlar. Valideynlərindən çox öz zəmanəsinə daha çox oxşayırlar. Əlbəttə, uşağın arzularını, istəyini nəzərə almaq lazımdır, amma əks təqdirdə uşağı elə tərbiyə etmək lazımdır ki, uşaq valideynin büdcəsini də bilsin, nəzərə ala bilsin. Bax, bu tərəfi də var. Yəni, bir tərəfli yalnız biz uşağımız istəyən kimi olsun ideyası ilə yanaşsaq, əlbəttə ki, o uşaq gələcəkdə gedib tamamilə elə bir qiymətli şeydən yapışa bilər ki, valideyn çox çıxılmaz vəziyyətdə qala bilər. Ona görə uyğun şəkildə uşaq valideyn qarşılıqlı ancaq hörmət, sevgi, bir-birini başa düşmək, böyüyü böyük yerində, kiçiyi kiçik yerində saymaq, bacarmaq, uşaqlarımıza bunu aşılasaq daha gözəl olar məncə. Təşəkkür edirəm Sahilə xanım. Bəli, mövzumuz həqiqətən çox maraqlıdır və fərq də göz önündədir. Çünki bizim nəsil nümayəndələri yəqin xatırlayırlar ki, biz balaca kiçik yaşlarımızda valideynlərimizə kömək etməyi, qadınlı qızlar analarına ev işlərində kömək etməyi, oğlanlar atalarına kömək etməyi və aktiv olmağı çox sevirdilər. İndi ki zamanənin uşaqlarını nəsə bir iş gördürmək çox çətin, problematik bir hala gəlib və onlara adicə çantasını yerdən qaldırmağı belə deyəndə onlar bununla razılaşmırlar və hətta çox aqressiv reaksiyalar verə bilirlər və bunu istərdim müzakirə eləyək. Mən həm də nənəyəm. 2 az yaşlı məktəbli nəvələrim var. Görürəm, hərdən mən qızımın da səhvlərini etiraf eləyirəm. Ayaqqabısını bağlamağa qədər, çantasını məktəbə aparmağa qədər. Əlbəttə, bu düzdür. Onu da deyim ki, çantalar həddindən artıq ağır olur. Dərs yükü o qədər, kitab, dəftər, bax, bunlar özləri uşaqlar üçün, az yaşlı uşaqlar onurğa sütuna ziyandır, belə şeylər var. Əməksevərliyə sanki valideyn sövq etməlidir, deyilmi? Əməksevərliyə bağlılıq tamamilə başqa şeydir. Birinci sinifə gedən nəvəmin hələ boyu çatmır kuxunanın, mətbəxin, belə deyim, mətbəxin stoluna. Oradan anası yuduğu qabları silir, təmizləyir. Bu keyfiyyətə çox xoşuma gəlir mənim. Və bunu necə əldə ediblər? Çünki əminəm ki, özü, bizim valideynlərə özü də çox təsir edir. Olacaq. Çünki 3 qızdır, Allah bütün balaları saxlasın. 3 qızı var, özləri yerlərini də yataqlarını hazırlayırlar. Gəlirlər, ayrıca çantaları var, paltarlarını çantalarına yığırlar, şkafını hazırlayır, paltarını ora yığır, dərs cədvəlini çıxardır, qoyur, oturur. Yəni, buna oxuyur. Necə nail oldunuz? Valideynin... Mən qızıma açığı təsir elədim. Ondan sonra gördüm ki, hə, çox effekti var, əməlli başlı dəyişiklik var indi. Baş sponsor Oskar Uşaq Bağçası. Oskar Uşaq Bağçasında yaş yarımdan 6 yaşa qədər uşaqlar qəbul edilir. Noyabr ayının 15-inə qədər qeydiyyatdan keçsəniz, övladlarınız düz 2 ay 20% endirimdən faydalanacaqlar. Oktyabr ayının 1-indən ingilis dilli qrup fəaliyyətə başlayır. Qeydiyyata tələsin. Oskar Uşaq Bağçasında ibtidai sinif hazırlığı, həmçinin məktəbə gedən uşaqların dərsdən sonra hazırlığı, dərslərini hazırlaşması üçün xidmət göstərilir. Və bu uşaqlar üçün 2 dəfə gündə qidalanma, gəzinti və istirahət sizə hədiyyə olunur. Övladlarınızın rahatlığı və sağlam inkişafı üçün Oskar Uşaq Bağçasını seçin. Kimə nə edəcəm? Paltanı yerə atana,
ne fırçalamayana, yemeğini yemeyene, derslerin olmayana. Başka. Büyüklerden kim tembellik? Ata geç durur. Mamam. Ama çok yatak. Balacı kardeşim tez durur ki, gidin məktəbə gecikməsin diye. Mən de. Özü yaxşı aparan olmaq səhəni alır? Padarıqlar. Elə çamurlar padarıq. Ata dedi ki, bu yığanda çaxı mən alacaq liqa. Ata bir dəfə sürpriz elədi, 100 mil parka gelmişdim, gördüm ata oyuncaq alır. Ne mama baba belə liqa alır? Deyirəm, demişəm. İndi burada duracaq? Evdə demişəm çox. Böyüm, kim olmaq istəyirsən? Mamam. Deməyəcəm heç nə. İyi, tərəllədə yemək verəm. Mən də istəyirəm kasmana olmaq. Pençörsa. Deməyəcəm. O gecəm Tibbi tərəfdaşımız Bioloji Təbabət Klinikası. Sağlamlığınızın qayğısına qalırsınız və yüksək peşəkarların çalışdığı klinika axtarırsınız. Sizi Bioloji Təbabət Klinikasına dəvət edirik. Səbinə xanım, necə fikirləşirsiniz? Valideynin bu qədər yəni, öhdəsində olan bir şeydirmi bu? Yəni, o motivasiyanı yaratmaq, o təmbəllikdən övladlarımızı çıxarmaq üçün biraz daha aktiv olsunlar. Məsələn, ev işlərində bizə kömək eləsinlər. Ev işlərində kömək etməkləri bir qırağa qalsın, ən azından öz işlərini görsünlər, özlərinə qulluq edə bilsinlər. Məsələn, mən özüm də tez-tez rast gəlirəm. Yeniyetmə yaşda öz adi təmizlik prosedurlarını, ki duş almaq və s. bu su vannası qəbul etmək, bunları belə etmək həvəsi olmayan övladlar var, yeniyetmələr var. Məsələn, nə tövsiyə eləyərdiniz? Valideynlər necə eləsinlər bu vəziyyətdən xilas olmaq üçün? Tutaq ki, uşağın 5-6 yaşı var. Bağçaya gedibdir, yəni. Bağçadan sonra isə artıq məktəb dönəminə başlayır. Yəni, bu dönəmdə ən azından uşağın özünə qulluq yəni, vasitələri var ki, onları artıq bacarmalıdır. Məsələn, hər yaşı dönəminin özünə qulluq yəni, punktları var ki, məsələn, 8-9 fərqlidir, 10-11 fərqlidir. Yəni, bunlar aşılanmalıdır uşağa və xüsusilə də yəni, psixologiyada... Öz zamanında mı aşılanmalıdır və yaxud gecikmə baş verərsə, deyək ki, yavaş. Valideyn başı qarışıq oldu, işləyir, daha məsuliyyət, çox sürədə vaxt keçirir. Yəni, burada daha çox qabardılır. Yəni, məsuliyyət uşağa aşılanmalıdır öz, yəni, özünə qulluq məsələlərində. Amma həm də artıq... valideynin özünün də təmizkarlığı, hərəkətliyi, yəni, biraz bu da nümunə olur, olaraq təsir çünki uşaqlar valideynlərini təqlid edirlər daim, yəni, uşaq evin güzgüsüdür sözü deyilməsi, yəni elə bu deməkdir ki, yəni o valideynini ideallaşdırır gözün açanda, ondan böyük ata var, ana var, ideallaşdırdığı şəxslər onlardır. Məs uşaq özü də bilmədən, məsələn, atanın danışdığı kimi, ananın yeri deyi kimi, yəni hər hansısa bir kriteriyaları onlardan götürə bilir, bəli. Bir də əgər artıq bu yaranıbsa, yəni uşaqlarda, demək ki, bunun hardasa yəni bir yanlışlıqlar buraxılıbdır. Mütləq ki, ilkin səbəblər, ilkin simptomlar olur həmişə. Tutaq ki, ola bilər ki, ailə problemləri olsun, nə bilim, şiddət olsun, ailə daxili münaqişələr olsun. Uşaq bu zaman istəksizlik göstərməsi bilərəkdən göstərir və bu diqqət cəlb etmək istəyidir. Yəni, o diqqət cəlb edir ki, yəni mən də varam, məni nəzərə alın. Yəni o yeməyini yemir. Məsələn, tutaq ki, ona nələrsə buyurursunuz, onların heç birini kaprizlər eləyir, bəli. Bunlar artıq diqqət cəlb etmədir. Yəni məni də nəzərə alın. O zaman belə çıxır ki, hər zaman övladlarımıza yüklənməyək. Biz valideynlər olaraq da öz hərəkət, davranışlarımıza da nəzarət eləyək. Özümüzü də daha çox maarifləndirək ki, elə bizim verilişin məqsədi də budur. Valideynlərimiz maariflənsinlər. Ən doğru davranış hansıdır onu bilsinlər və etsinlər. Analar Məktəbi Çəkiliş Komandası çox maraqlı bir ailənin qonağı oldu. Orada valideyn-övlad münasibətlərini, oradakı motivasiyalardan, orada hansı motivasiyalardan istifadə olunur, hansı tərbiyə üsullarından istifadə olunur, bununla maraqlandıq. Mən əslində çox sərt anayam.
tərbiyədə həqiqətən sərt olmaq lazımdır. Bizim uşaqlar, ümumiyyətlə, mən onlara parnik uşaqları deyirəm ben. Parnik uşaqlarıdır. Niyə? Çünki bu adamlar elə bir çöl bayır görmürlər də. Yəni, maksimum getdikləri məktəb, ev, məktəb, bir də ev, bir də məktəb, belə. Mükafat metodlarımız çoxdur. Məsələn, tutaq ki, onu eləyin, əvəzində bunu eləyəcəyik. Tutaq ki, dərslərimizi eləyin, tutan yerə gəzməyə gedəcəyik. Və yaxud da ki, onların sevdiyi nələrsa var da, planşetlər var, nə bilim, müəyyən oyun metodları var, harasa getmək var, hansısa bir əyləncələri var. Onlardan məhrum eləməklər var bizdə, cəzalar. Görürəm ki, evdə oturub özünə şey düzəldib, quruşa. Tap, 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 vurur onu. Balaca, öndər. Maşında oturur, mən maşın sürürəm, arxadan mənim oturacağım, tap, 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 vurur. Adamın əsəblərinə işləyir axı oyundu, bir az da özürsən ki, deyirsən, öndər bəsdir, öndər bəsdir, öndərə xeyri yoxdur. Təpik də vurur, yumruq da vurur, hər şeydə oğlan uşağıdır. Yəni, özüm də anlayıram ki, vəziyyət belədir ki, bunu artıq idmana qoymaq lazımdır. Yəni, çıxış yolları tapıram, deyirsən, səbir elə, səbir eləyirəm, amma bəzən, yəni, bəzən mənim də özümdən çıxdığım hallar olur ki, bu da normaldır da, mən də insan dəmirdən deyiləm axı. Qışqırmaq istəyəndə bir də güzlü mahnı da oxuyuram. Olur, o da olur. Bizim uşaqlar demək olar ki, cəzalanmırlar. Hərdə mənim anam mənə kənardan mənə sitəm edir. Deyir ki, hətta uşaqlar özləri də deyir, deyir ki, niyə elə dedici, onu da eləməyəcəksiniz ki. Məsələn, bir də görsən, deyirik, sözdə deyirik ki, filan şey filan eləyəcəyik, amma əslində ürəyimiz gəlmir, məsələn, qıymırıq. Valideynik də, anayıq, atayıq, qıym, ürəyimiz gəlmir, eləmirik. Bunların da ayağı bir də görsən, yer alır. Ataları ilə mütləq qorxuzuram, mütləq. Əvvəl onlar körpə olanda, nənədir də, qaynanam dözmürdü, ala nənən sağa qurban, verirdi məsələn. Hə? Mən deyirəm, yox olmaz, mənim sözümüzdə bir dənə iki xət, ala nənən sağa qurban, gəlin də o uşağın qabağında dur, görməcə durursan. Belə şeylər eləmək olmaz əslində. Amma indi yox, indi görürəm ki, qaynanam da görür ki, yox, mən anandan icazəsiz verə bilmərəm. Anan icazə vermir, göndərir mənim üstümə. Ana da deyir, yox, bəs salam, söhbət bağlanır. Qız daha, sanki daha çox anlayır məni. Oğlanlar uşaqdır da, hələ oğlanların hələ belə də dünya aləmi vecdərinədir. Sanki qız anaya daha yaxın olaraq görürəm ki, mənim ağrımı, acımı sanki anlayır. Məsələn, dünən evləri təmizləyirdim. Baxmayaraq ki, dərsləri var, oturub dərs eləməlidir, baxmayaraq ki, tez yatmalıdır, çünki səhər tezdən durur. Amma mən də ona bərabər dururam da. Gördüm ki, aldı məndən pul əskisini, vedrəni də aldı ki, ana, mən siləcəm, evləri mən siləcəm. Həqiqətən də qoymadı, evləri özü sildi. Mən də biraz başqa nə, məqqabları yığışdırdım, biraz paltaları yığışdırdım, evləri sildi qızım məsələn. Mən artıq hiss elədim ki, aha, mənim qızım böyüyüb. Yəni, mən ona demədim götür, heç demərəm də, məni öldürəsən də heç demərəm ona. İş buyurmaram. Amma özü öz yanından götürdü, məsələn, mənim əlimdən tutdu, artıq əlimdən tutur. Amma oğlanlar ilə deyil, təbii ki, oğlanlar daha çox dəliqanlı, onları qoyasam bütün günü vursunlar, yıxsınlar, məsələn, düz divara dırmaşsınlar da, uzun sözün qısası. Sevişxan, biz əlbəttə çox eşitdiyimiz sözdür ki, ailə bir dövlətdir, kiçik bir dövlətdir. Əlbəttə ki, bu dövlətin başçısı var, qaydaları var özünün, qanunları var özünə görə. Bu o demək deyil ki, bu qanunlar ancaq sərt olmalıdır. Atanın öz yeri var, ananın öz yeri var, nənənin baba, adətən nənə baba ərköyün edər uşağı. Bu həmişə belə olub, bütün dövrlərdə belədir. Amma atanın qoyduğu bir qaydalar var ki, ata uşaq ata ilə qorxuzulmamalıdır. Necə o həkimlə qorxuzan kimi sənə iynə vuracaq, belə olmamalıdır. Müasir ailələrimizin çoxunda bəzi uşaqlara hətta dayələr baxır, var belə şeylərdə. Ana qayğısından, ata sözündən, ata öydündən, ata yorğun gəlir, başına atır yatır, uşaq necə dərsdə davam etdi, bax, bütün bunlardan uzaqlaşır. Vaxtımızı sərf elədiyimiz yəni, vasitələr çoxdur deyəmi? Görəsən, bu qədər övladlarımızdan sanki bağımız qopub, onlardan uzaqlaşmışıq və sözümüzün kəsəri qalmayıb.
valideyn olaraq? Bir növ demək olar, hə, uşaqlarımızdan o maddi durumumuz, bəzən gənc ailələrdə belə də var. Qonşumun bu var, mənim niyə yoxdur? O iddia ilə də yəni, yaşayan ailələr var, etiraf edək, gənc ailələrdə, ya elə yaşlı təbəqədə də olur belə. Bilirsiniz nə tərdir, mən belə bir şey demək istəyirəm, bir çox gözəl ərəb məsələ var. Deyir ki, tənbəllik adamı aparıb yoxsulluğa, qocalıq xəstəliyə, bu dərdlərə dəva yoxdur. Bir də ki, necə deyim, paxıllıq etmək düşmənçiliyə gətirib çıxara bilər. Bunların heç biri özümüzdən dəf eləməli və eyni zamanda uşaqlarımızdan da. Əgər biz özümüzdən dəf eləyə biliriksə, valla mənə elə gəlir ki, uşaqlarımızdan da dəf olunacaq o. Uşaqlarımız da tənbəl olmayacaq. Uşaqlara aşılansa ki, tənbəl dedik, psixologumuz dedi ki, buna tənbəllik deməyək. O, necə deyir, elə deyək. Yəni, o pis vərdişdir. Hər halda. Yəni, biz çalışıb onlarda o aktivliyi yaratmalıyıq. Bəli, aktivliyi yaratmalıyıq. Qoy həyatları aktiv olsun, bir yerdə saymasınlar. Mən bir valideyn tanıyıram, hətta abituriyentdir qızı. Deyir ki, mən mətbəxtdə yemək pişirirəm, qızım hazırlaşır, deyir. Mən onu hər şeydən elə sakitcə deyir ki, elə bilir ki, düz deyir. Amma indi mən anad ona təsir edə bilmərəm əlbəttə. O qədər söz altı dedim. Məsələn, tutaq ki, deyir ki, qızım oradan mesaj yazır, görürəm, deyir, telefonuma mesaj gəlib. Mən də deyir, dedim, yəqin iş yoldaşlarımlandır. Ana, mən çay ver də. Bəli, eyni evin içində xırda SMS vasitəsilə, kiçik mesajlar vasitəsilə xəbərləşmək, bu da müasir dövrün ən böyük, bəlkə də qüsurlarından biridir. Səbinə xanım, necə düşünürsünüz? Yəni, müasir dövrün daha əvvəlki keçmiş dövrlə fərqini hiss eləyə bilirsinizmi siz? Bu dost olmaq məsələsində düzdür. Biz deyirik, məsələn, uşaqla dostca davranmalısan, onunla dost kimi olmalısan kimi nüansları vurğuluyuruq. Amma o uşağın yəni, bir anası var, bir atası var, tək valideyni var və icazə verməlisiniz ki, o yəni, valideyninin də dadını çıxara bilsin, anasının da yəni, o yəni, onu hiss varlığını hiss edə bilsin. Belə aydın olur ki, müasir zamanədə də kifayət qədər biz övladlarımıza motivasiya verə bilərik. Onların tənbəl onları adlandırmaq əvəzinə onların daxili aktivliyini artıracaq sözlərdən, cümlələrdən, davranışlardan, vədlərdən istifadə edə bilərik və bununla da övladlarımızı daha aktiv edərik. Buyurun Səminə xanım. Bir də o tənbəllik bilirsiniz nə zaman yaranır? Sanki xanım qeyd elədi ki, məsələn, olur ki, müqayisə edirik özümüzü, qonşudan qalmadala məsələsi, bəli. Məsələn, rəfiqəm belə elədi və yaxud dostum belə, qonşumuz belə, mən də tutaq ki, har hansısa bir yerə ikinci dəfə qəbul olmaq istəyirəm. Və belə-belə sanki öz boynuna qoyur ki, bu insan, hə, məni tutaq ki, nədəsə yüksək not almalıyam da, qiymət almalıyam, nə harasa qəbul olmalıyam. Amma bu insanın özünü, yəni bir psixoloji silkələsək, özünü bir analiz test eləsək, çox zaman məlum olur ki, əslində onun özünün istədiyi o deyil. İstəksizlik bu zaman, sən bir sual verirsən ki, İstəyirsən mi sən bunu həqiqətən reallaşdırmaq? Deyir, hə, istəyirəm əlbəttə. Yəni, belə hələ dəlillər də gətirir, izah da edir. Bəli, amma məsələn, psixoloji testlər, metodikalardan keçirəndən sonra baxırsan ki, bu insanın əslində meyil marağı tamamilə başqa istiqamətdədir. Sadəcə onu uşaqlıqdan boğublar içində. Yəni, həmin tərəfə heç istiqamətləməyib də. Və yatmış istedadlar da var və s. onlar başqa mövzudur. Yəni ki, İstəmədiyi bir şeyi istəyirmiş kimi yəni, boynuna qoyulur və yaxud özü yükləyir öz boynuna və bu zaman istəksizliyi olduğunu da dərk etmir və sanki tənbəllik kimi ortaya çıxır. Tənbəllik kimi, bəli. Onda belə aydın olur ki, biz valideynlərin də öhdəsinə kifayət qədər məsuliyyət düşür və bizim də çox edəcəklərimiz var ki, övladlarımıza tənbəl demək yerinə bunun səbəblərini aydınlaşdıraq və edə biləcəyimiz bütün vasitələrdən istifadə edək. Çünki övladlar bizim gələcəyimizdir. Məhz elə o gələcəyimizlə məşğul olan məktəblərin birində Nəsimi rayonu 164 saylı məktəbin pedaqoqu Sahilə xanım Allahverdiyeva təşəkkür eləyirəm. Çox sağ olun gəldiyiniz üçün və dəyərli söhbətləriniz üçün və əgər lazım olarsa dəstəyini alacağınız psixoloq Səbinə xanım Bayramova. Çox təşəkkür eləyirəm, çox maraqlı məlumatlar verdiniz. Sağ olun verilişimizə gəldiyiniz üçün və verilişimizə rəng qatdığınız üçün, dəyərli məlumatlarınız üçün təşəkkürlər.
Analar Məktəbi verilişinin yeni mövsümündə studiyamızı bu gözəl, rahat mebellərlə bəzədiyi üçün Layla Mebel evinə təşəkkürümüzü bildiririk. Əlaqə nömrələri 055 511 10 33. Bəli, kifayət qədər məlumat, yeni məlumat aldıq və ümid edirəm ki, sizlər üçün faydalı ola bildik. Sizin də əgər bu məlumatları həyata keçirib, tətbiq edib, hər hansı bir bizimlə paylaşacağınız təcrübəniz, maraqlı məlumatınız, videonuz və yaxud da öz övladınızla bağlı hər hansı bir informasiyanı bizimlə paylaşmaq istəyirsinizsə, bizim verilişin qəhrəmanı olaraq özünüzü görürsünüzsə, o zaman sizi öz studiyamıza dəvət edirik. Bizimlə əlaqə saxlayın. Sosial şəbəkələr, Facebook və Instagram hesabımız vasitəsilə əlaqə yaradın. Suallarınızı və sizi maraqlandıran mövzuları deyin ki, biz də hazırlaşaq. Sizinlə birlikdə analara faydalı olaq. Analar Məktəbində növbəti həftə görüşərik. Salamat qalın. Baş sponsor Oskar Uşaq Bağçası, tibbi tərəfdaş, bioloji təbabət klinikası.